Bugün səhər saatlarında Ukrayna ordusunun pilotsuz uçuş aparatlarıyla Moskvadakı obyektlərə hücum cəhdləri olub. Bilgini Rusiya Müdafiə Nazirliyi də təsdiqləyib. Pilotsuz uçuş aparatı hava hücumundan müdafiə sistemləri tərəfindən zərərsizləşdirilib və paytaxtın Krasnoprensninski sahilyanı ərazisinə düşüb. Bilgi də qeyd olunub. Zərərsizləşdirilən digər pilotsuz uçuş aparatının qalıqları isə Expo Center adlandırılan əraziyə düşüb. İlkin bilgiyə görə zərər çəkən yoxdur. Şəhərin fövqəladə hallar xidmətləri hadisə yerində işləyir. Eyni zamanda Moskvada fəaliyyət göstərən aviasiya xidmətlərinin verdiyi bilgiyə görə dron hücumları nəticəsində Vnukovo hava limanı ərazisində hava məkanı bağlanıb, uçuşlar və inişlər təxirə salınıb.